Bu yaxınlarda yüksək rütbəli İran diplomatı ilə görüşdüm. O mənə İranın Xarici İşlər Naziri Cavad Zərifin baş nazir Nikol Paşinyanla danışıqlarının mətbuat üçün açıq olmayan hissəsini açıqladı. Həmin diplomatın sözlərinə görə Cavad Zərif rəsmi İrəvanın bərbad siyasətinin bölgədə mövcud olan geosiyasi durumun dəyişməsinə, qüvvələr nisbətini dəyişdirdiyinə, habelə Azərbaycana bütün istiqamətlər üzrə böyük üstünlüklər bəxş etməsinə gətirib çıxardığını söyləyib. Bunu Ermənistanın Vatikandakı keçmiş səfiri, eks-prezident Ser Sarkisyanın kürəkəni Mikail Minasyan Telegram kanalında yazıb. O deyib ki, burada ən ziddiyyətli məqam ondan ibarətdir ki, İran artıq klassik mənada Ermənistanla quru sərhədinə malik deyil. İndi İrandan İrəvana gələn və gedən yola ya Rusiya, ya da Azərbaycan əsgərləri nəzarət edir. De yure gerçəklik, müharibədən sonra qurulan geopolitik konfigurasiyadan ibarətdir. De facto gerçəklik isə Qarabağda, Azərbaycanla Ermənistan sərhədində baş verənlərdir. Bir də üçüncü gerçəklik var ki, bu da yalnız Nikola məlumdur. Məhz onun başında şifahi razılaşmalar, qeyri-rəsmi vədlər, üzərinə götürdüyü öhdəliklərlə belə bir gerçəklik əmələ gəlib. Bu reallıq sayəsində və Nikolun ustalıqla xalqının arxasından gördüyü işlər nəticəsində ölkə və dövlətçiliyin dağılması prosesi davam edir, deyə eks-prezident Ser Sarkisyanın kürəkəni Mikail Minasyan bildirib. Turan Ədalət, Baku TV.